Microbit menüləri ilə tanışlığımızı davam etdiririk. Bu gün haqqında danışmalı olduğumuz menyu Math menüsüdür. Math menüsünün içərisində bir çox funksiyalar var və bu funksiyalar sayəsində siz ədədlər üzərində və həmçinin bu ədədlər sizin inputdan götürdüyünüz hansısa bir qiymətlər də ola bilər, bunlar üzərində çox effektiv riyazi əməliyyatlar aparmağa imkan verir. Burada gördüyünüz kimi bunların heç biri birbaşa işləmir. Bunları ya hansısa bir show blokunun içərisində çağırıb göstərmək və ya hansısa bir dəyişənə məlimsətmək və ya hansısa başqa bir hesablamalarda istifadə etmək tələb olunur. Gəlin ilk öncə biz basic mənüsündən forever əmrini gətirək, götürək və ondan sonra da basic-dən show number, yəni hər hansı bir rəqəmi göstər əmrini qoyaq. Ondan sonra bu hissəyə artıq biz məs hissəsindəki blokları yerləşdirə bilərik. İç blokumuz hər hansı 2 ədədi bir-birə toplamaq, çıxmaq, vurmaq, bölmək və qüvvət üstünü tapmaq üçündür. Burada ədədlər yerinə siz hər hansısa bir dəyişənləri də qoya bilərsiniz. Məsələn, dəyişən yerində keçən ifə yaratdığımız ədəd dəyişənini götürüb gətirib bura qoya bilərik. Və bu ədəd dəyişənini həm də başqa bir qiymətə vura, belə toplaya və ya çıxa bilərik. Yəni bütün bunları eləmək imkanımız bizim həmişə var. Mən isə burada maraqlı olsun deyə sizə qüvvət üstü tapacam. Menyunun açırsız burada ən aşağıdakı hissəyə gəlirsiz. Burada 2 ədəd ulduz var. Bu 2 ədəd ulduz güvəti göstərir. Məsəl üçün gəlin biz 3 üç ədədinin 3-cü dərəcədən güvətini hesablatdıraq. 3^3 Microbit bunu hesablayır və bizə cavabın 27 olduğunu deyir. Burada yeri gelmişken aynı bloklardan tam 4 denedi ve bu dört blokun hamısı aynı iş görürler. Yani bunları ayrı ayrı nezerden geçirmek lazım değil. Sadece tevihli için bir bloktan 4 tane yerleştirilip ki size lazım olanı tez şekilde tapıp istifade edebilirsiniz. Sonra burada sizde hazır bir regem var. Hazır bir adet. Və burada bu ədədi hansısa bir kod blokunun içərisinə rahat yerləşdirib istifadə edə bilərsiniz. Yəni bəzən kod blokları üzərlərində müəyyən bir dəyişənlərlə və ya müəyyən bir qiymətlərlə gəlir. Bu sizə imkan verir ki, bunu gətirib həmin o qiymətlərin yerinə qoyasınız. Bunda atdıq və bu istəyəndə atdıq məs menüsü ilə tanışlığımızı davam elətdiririk. Burada reminder var. Reminder nədir? Qalıqdır. Məsələn, mən 2-yə də bir-birinə bölüb çıxan qalığı görmək istəyirəm. Məsəl üçün 5 ədədini bölürəm 2 ədədinə və çıxan qalığı istəyirəm. 5-i 2-yə bölür və qalıq olaraq 1 qalır, mənə ancaq qalığı göstərir. Bu da bunun üçüdür. Ondan sonra məsmi ilə davam edirik. Burda minimum və maksimum qiymətləri var. Hər hansı bir aralığın minimum və maksimum qiymətlərini mənə tapmağa imkan verir. Sözə bilərsiniz ki, bu niyə belə mənasızdır? Hiç baxışdan mənasız kimi görünə bilər, amma heç də mənasız deyil. Təsəvvür edin ki, siz müəyyən bir ölçmələr aparmısınız və bu ölçmələrdən müəyyən qiymətlər alıb hansısa bir matrisi doldurmusunuz qiymətlə. Sonra həmin matrisin içərisindən minimum və ya maksimumu tapıb çıxarmaq istəyirsiniz. Bunun üçün burda sizə lazım olan tam da bu funksiyada. Yəni bu funksiya sizə həm minimumu, həm də maksimumu tapmağa imkan verəcək. Və burada mən 1 və 99 arasındakı minimumu istədim, o da təbii ki 1 oldu. Əgər mən bu aralığı 60-dan 99-a qədər qaldırsaydım, onda bunun minimumu təbii ki 60 olacaqdı. Bu da çox maraqlı bir funksiyadır. Ümid eləyirəm ki, kodlarınızda məharətlə tətbiq eləyə biləcəksiniz. Ondan sonra bizi burada gözləyir minimum, maksimumu dedik, ondan sonra absolut bizi gözləyir. Absolut nədir? Absolut nə isə mütləq qiymətidir. Bunu daha yaxşı yani, dərk etmək üçün inputdan temperaturu gətirib qoyuram bura. Yəni bu bizə temperaturu ölçür və onun mütləq qiymətini ekrana çıxarır. Məsələn 21 dərəcə çıxarır. Əgər mən bu termometrin qiymətini aşağı salsam, yəni -5 desəm, bu mənə ekrana -5 yox 5 çıxaracaq. Yəni bu da mütləq qiymətin, yəni modulun nə olduğunu bizə başa düşməyə imkan verir. Mes bloku ilə davam edərik. Burada bizi gözləyən digər bir əmr isə square root, yəni kök altıdır. Məsəl üçün gəlin 81 ədədinin kökdən nə çıxdığını hesablayaq. 81-i yazırıq bura və 81-in 9-un kökü 81-in kökündən 9 çıxdığını bizə deyir. Bu həmçinin bizə sinus, kosinus, tangens, kotangens, inteqr hasili və inteqr nisbətlərini də tapa bilər. Yəni bu əmrləri də bu funksiya yerinə yetirə bilər. Bunu da kənarlaşdırdıq. Riyazət hissəsi ilə davam edirik. Burda bizi gözləyir round. Round yuvarlaqlaşdırmadır. Məsəl üçün əgər mən bura yazsam ki 2.3, təbii ki round bunu yuvarlaqlaşdıracaq 2 olaraq. Çünki yuvarlaqlaşdırma qaydasına görə bu 2-yə yuvarlaqlaşmalıdır. Əgər mən burada ceiling ələsəm, bu 2-yə yox 3-ə yuvarlaqlaşacaq. Soruşa bilərsiz ki, niyə? Çünki ceiling verilən kəsr hissəni ondan sonrakı ədədə yuvarlaqlaşdırmaq üçündür. Əgər mən burada floor ələsəm, Bu zamanda 2-nin özünə yuvarlaqlaşacaq. Yəni verilən kəsr hissəni aşağıdakı ədədə yuvarlaqlaşdırır. Orda Python dilində səf eləməyənsə round da bir də round down deyə ə, bir işlər var idi. Həmin o işlərə uyğun olaraq burada da Microbitdə də belə kodlar yerləşdirilib. Burada 2.9 yazsam, yəni bu təxminən 3 deməkdir. Bunu da yenə 2-yə yuvarlaqlaşdıracaq. Niyə? Çünki mən buna təbşirmişəm ki, kəsr hissəni minimal qiymətə qədər yuvarlaqlaşdır. Bir də burada kəsr hissənin tamamilə ayrılıb atılması var. Burda isə kəsilsənin nə olmağından asılı olmayaraq ancaq tam hissə saxlanılır. Məsəl üçün təsəvvür edək ki, bu 22.5 idi və burda mən heç bir sorğu sualsız kəsilsənə atır və mənə təmiz 22 ədədini saxlayır. Bunlarla da tanış olandan sonra riyaziyyat hissəmizdə pick random əmri var. Pick random nədir? Random ümiyyətlə təsadüfi ədədlər generatorudur. Təsadüfi ədədlər generatori sizə hər hansı bir aralıqdan bir ədəd seçib onu sizə göstərməyi təklif edir. Baxın burada 0 və 10 arasında müxtəlif ədədlər çıxır ekrana. Bunlar təbii ki, forever boxun içində olduqları üçün hər dəfə başqa biri ekranda görünür. Əgər mən bu aralığı dəyişdirib 3 və 10 aralığı qoysam, 1-dən 3-ə qədər olan ədədlər təbii ki, burada görünməyəcəklər. Bununla da beləcə tanış olduq. Yəni bu təsadüfi ədəd ekrana çıxarmaq üçün idi. Bunu da beləcə qoyduq qırağa və davam edirik. Burada constrain əmri var. Constrain nəyin edir? Constrain verilmiş dəyişənin qiymətini hər hansı bir aralığa limitləyir. Məsəl üçün təsəvvür edək ki, mən inputdan temperatur gətirirəm və deyirəm ki, bu temperatur, məsəl üçün 15 dərəcədən aşağı qiymət göstərməsin və 30 dərəcədən də yuxarı qiymət göstərməsin. Burda baxıram, temperatur bu dəqiqə 21 dərəcədir, onu göstərir. Əgər mən bunu azaldıb 4 dərəcə qoysam, Bu onu göstərməyəcək. Bunun əvəzinə mənim yol verdiyim minimum hədd olan 15-i göstərəcək. Və ya mən temperaturu qaldırıb 50-yə qoysam, o 50-ni göstərməyəcək. Mənim yol verdiyim maksimum hədd olan 30-u göstərəcək. Bu da belə bir maraqlı funksiya idi. Ondan sonra mən menyu ilə davam edirik. Burada mapping var. Mappingin nə olduğunu başa düşmək çoxlarımız üçün çətin ola bilər, amma əslində çətin bir şey yoxdur. Mappingi belə izah eləyək. Təsəvvür eləyək ki, insan ömrü ilə hər hansı bir heyvanın ömrünü, məsələn, ev titinin ömrünü müqayisə edirsiniz. Deyirsiniz ki, məsəl üçün insanın 5 yaşı olanda, daha doğrusu ev titinin 5 yaşı olanda bu insan ömrü ilə neçə yaşlarına uyğun gəlir? Yəni bir-birinə aidiyyət olmayan iki ömrü və ya iki aralığı bir-birilə müqayisə etmək üçün istifadə olunan funksiyamız mappingdir. Mappingdə birinci yerə balacanı, yəni hansı e, bələdiydə aralığı daha kiçikdirsə onu yazırsınız. Məsələn, mən burada itin ömrünü yazacam. İtlər təxminən 15 il yaşadığını bilirəm. 015 y yazıram. İkinci hissə isə, isə insan nömrünü yazıram. İnsan ömrünü ortalama olaraq 80 götürürəm. 15 və 80 burada. İndi deyirəm ki, itimizin 5 yaşı olanda bu insan ömrü ilə nəyə uyğun gəlir? İtimizin 5 yaşı insan ömründə 26 yaşa uyğun gəlir. Bla search dietimizin 13 yaşı olanda bu insan ömrü ilə hansı yaş dövrünə uyğun gəlir? Və burada da hesablayırıq ki, təxminən 69 yaşına uyğun gəlir insan ömrü ilə. Yəni bu şəkildə maraqlı müqayisələr aparmaq üçün mapping çox maraqlı bir funksiyadır. Bunu da kənarlaşıtaraq və məs bölməsində bizə son olaraq pick random qalır. Pick randomun nə olduğunu başa düşmək üçün böyük bloklar yığmalıyam. Ona görə onu yığmaq istəmirəm. Və bura gəlirəm. Help in dokumentasiyasından sizə bunu göstərmək istəyirəm. Bunu Python rejiminə keçirdirəm, kodu kopyalayıram və həmin kodu bura gəlib, burada yerə gəlmiş, yəni hər şeyi siləyək, delete all blocks deyək və burada bunu Python rejiminə keçirək və yapışdıraq bu kodu bura. İndi bloklar rejiminə qayıdaq. Bəli, bu şəkildə biz ordakı bloku bura gətirmiş olduq. Yəni bu bloku bura gətirməyin birbaşa video bir yolu yoxdur. Yəni bunu ancaq belə edə bilərsiz. Bu nə edir? Bu hər hansı bir təsadüfi qiymət görür. Həmin qiymətin 2 qiyməti ola bilər. Yəni həmin qiymət 2 cür ola bilər. Ya 1 idi ya 2 idi ya 0 idi ya 1 idi və s. Birinci qiymətinə görə ekrana bu işarə çıxır, ikinci qiymətinə görə ekrana bu işarə çıxır. Məsələn mən bunu burada sirkələsəm əgər 1 müddət sonra ekrana bu işarələrdən biri çıxmalı idi. Bu mənə deyir foul, free foul və free falan heçə. Gələcək simulyatordadır. Yəni keçmiş simulyatorda free foul eləmək mümkün olmayacaq. Bu ancaq tərpətməyə imkan verir. Belə, burada free fall eləmiyək, misal üçün shake eləyək. Məsələn hər dəfə tərəfdən də bizə qiymət versin. Məsələn burada var shake. Shake vurduq, vəşə. So, bir dəfə də shake vuraq bu, bir dəfə də shake vuraq bu, bir dəfə də shake vuraq bu qaldı. Belə-belə. Yəni hər dəfə tərəfdən də bu iki işarədən biri görünür. Beləliklə bir biz e, məs menyu ilə tanışlığımızı tam şəkildə başa çatdırdıq. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolar Advance menyusu haqqında olacaq və orada da bizi çox maraqlı kod blokları gözləyir. Və düşünürəm ki, sizin bildiyiniz hissə bu qədər idi və bundan aşağı hissə çoxumuz üçün qaranlıqdır. Ona görə videoların bundan sonrasını daha maraqlı izləyəcəyinizi ümid edirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.